Serbiya polisi seçkilərdə geniş miqyaslı pozuntulara qarşı etiraz aksiyası zamanı azı 38 nəfər həbs edib. Səhiyyə rəsmiləri Gəlzada hava zərbəsi nəticəsində azı 70 nəfərin öldüyünü bildirir. Ankara'da Şuşa adlı Azərbaycan Milli Musiqi Qrupu qurulub. İndi isə daha ətraflı. Serbiya polisinin bazar ertəsi bildirdiyinə görə seçkilər zamanı baş verən geniş miqyaslı qanun pozuntularına etiraz aksiyasında azı 38 nəfər saxlanılıb. Müxalif Serbiya zorakılığa qarşı qrupu dekabrın 17-sində keçirilən seçkilərdən bəri əsasən də paytaxt Belqradda olmaqla seçkilərdə saxtakarlıqlar olduğunu deyərək etiraz aksiyaları keçirib. Bəzi siyasetçiler acılıq aksiyasına başlayıb. Bazar günü akşam saatlerinde yüzlerle etirazçı Belqrad şehir şurasına daxil olmağa çalışarak pencereleri sındırıb. İxtişaş polisi onlara gözyaşarıcı gaz, biber gazı ve dereklerden istifadə ederek geri çekilmeye mecbur edib. Yüksek rütbəli polis memuru Ivica Ivković, jurnalistlere saxlanılan şəxslərin Konstitusiya quruluşunun zorakılıqla değiştirilmesine təhrik ve zorakılıqda ittiham olunduqlarını deyib. O əlavə edib ki, 8 zabit yaralanıb, onlardan bir neçəsinin vəziyyəti ağırdır. Müxalifət bəzi tərəfdarlarının polis tərəfindən döyüldüyünü bildirib. Bazar ertəsi daha çox etiraz aksiyası planlaşdırdığı üçün polis paytaxta yolların və körpülərin bağlanmasına icazə verilməyəcəyi barədə xəbərdarlıq edib. Polis istənilən zorakılıq aktlarının qətiyyətlə qarşısını almağa hazırdır və qadirdir deyə Ivković bildirib. Beynəlxalq və yerli müşahidəçilərin tənqidlərinə baxmayaraq, Serbiyanın Tərəqqi Partiyası səsvermənin saxtalaşdırıldığını rədd edərək, seçkiləri ədalətli kimi qiymətləndirib. Prezident Aleksandr Vučić nəyə işarə etdiyini dəqiqləşdirmədən bazar günü keçirilən etirazları xaricdən gələn yardımla hökuməti devirmək cəhdi kimi qiymətləndirib. Qəzzanın səhiyyə orqanları İsrailin bazar günü axşam saatlarında qaçqın düşərgəsinə endirdiyi hava zərbələri nəticəsində azı 70 nəfərin öldüyünü bildirib. İsrail ordusu məğaziyə edilən hücumu araşdırdığını bildirib və Həmas silahlı qruplaşmasını məhv etmək üçün apardığı müharibədə mülki haliyə deyən zəyəri minimumu endirmək öhdəliyini bir daha təkrarlayıb. İsrail həmçinin əskərləri arasında daha bir neçə itkinin olduğunu, cümə günündən bəri həlak olanların sayının 17-yə, qəzada yerdən əməliyyata başlayandan bəri isə ölən İsrail əskərlərinin ümumi sayının 156-ya çatdığını bildirib. Qəzada Səhiyyə Nazirliyinin məlumatına görə, İsrailin quruda əməliyyatlara əlavə olaraq minlərlə hava zərbələrini əhatə edən hücumun nəticəsində qəzanın böyük hissəsini xarabalığa çevirib və 20.400 fələstinlinin həyatına son qoyub. Döyüşlər həmçinin Qəzanın 2.3 milyon əhalisinin əksəriyyətini köçkün vəziyyətə salıb. Onların çoxu Qəzanın canıbında BMT-nin idarə etdiyi izdihamlı sığınacaqlarda yer tapmağa çalışır. İsrailin baş naziri Binyamin Netanyahu bazar günü İsrail qüvvələrinin Həması məhv edənə və təhlükəsizliyi bərpa edənə qədər onun dediyi kimi uzun bir müharibənin davam edəcəyini vəd edib. Ümumdünya Səhiyyə Təşkilatının rəhbəri bazar günü Qəzada səhiyyə sisteminin dağıldığını bildirib və ateşkəs çağırışını təkrarlayıb. Sabunçuda yerləşən bit bazarına gələn alıcıların əksəriyyəti ucuz əşyalar üçün gəlir. Ancaq vintaj əşyalar almaq üçün gələnlər də az deyil. Ətraflı növbəti reportajımızda. Var kasıb da gəlir bura, varı da gəlir. Varlar gəlirlər, onlar antik antik şeylər alır. Köhnə mallar alırlar. Bura ikinci əl geyimlərdən antik əşyalara, qab-qacaqdan köhnə musiqi disklərinə qədər hər şeyin satıldığı Sabunçunun bit bazarıdır. Həm qış, həm də bayram qabağı olduğu üçün satıcıların üzü gülür. Çox ucuzluqdur bura, yəni kasıblar üçün çox əlverişli bir bazardır. Mənim üçün də almaq çətin olmur. Yox, biz də gətiricilərdən alırıq. Yəni, məsəl üçün 2 manat aldığımızı 3 manata satırıq, 3 manat aldığımızı 4 manata satırıq. Belə insanlar razı salırıq. Qazanc qışda daha yaxşıdır. Məsələn, yayda Urbaş qanı alırsan 1 manata satsan 1 manat 50 qəpiyə. Amma qışda qut qanı alırsan məsələn 5 manata 10 manata satsan
qışın qazancı yaydan çoxdur. Bazarda yaşlı satıcılar üstünlüyü təşkil edir. Onların bəzisi işi olan sevgisindən, bəzisi də pensiyası yetmədiyinə görə bu işdə çalışır. 20 ildir, artıq 20 ildir buradayım. Mən oxumuş adamam da, yəni mənim diplomum var. Vaxtlı olub yaxşı işləmişəm. Sonra kinoya çəkilmişəm, seriallara çəkilmişəm. İndi biraz qocalmışam, oturmuşam aşağıda, da getmirəm içəri. Yəni ünsiyyətimi bağlamışam bu bazara. Neyim özüm üçün? Yaşlı adamam, məni işə kim götürər qızım? Heç kim. Yaşlı adamlara bir dəqiqə yer yoxdur. Uzağı 30 yaşa qədər o da qəbul eləsələr iş var. Mən də məcburam, hər bir sənətimi, hər bir işimi gücümü atıb gəlib oturmuşam burada bazarda. Mən çörək pulu qazanıram. 220 manat nə pensiyadır? O boyda işləmişəm, ağır yerlərdə işləmişəm. Mən qiyab oxumuşam da vaxtı. Çox ağır yerlərdə işləmişəm mən. 220 manat bir pul deyil. Kim ki borc aparır, nisiyələr, tanışlar var da. Sonra bunları verdikcə pozuram. Ya özüm nəsə alıram, onu yazıram, hamısını görürəm. Mən elə gəlirəm burada. Belə də günümü keçirirəm. Buradan da əlimdə nə olur, 5 manat, 10 manat, onu da götürüş gedirəm rayona, Bərdəyə, ana vətənimə. Gedirəm orada, gəzirəm, bir həftə, iki həftə çıxıb gəlirəm. Satıcılar bazarın çətin tərəflərindən danışır. Deyirlər, müştərilərin qiymət öldürmək vərdişi satıcılığın yorucu tərəflərindəndir. Bu ikinci əl olduğuna görə alıcılarla biraz insanlar çox çəkir. Hər yer gəlir bir söz deyir, bir deyir bit bazarıdır, bir deyir rus bazarıdır, bir deyir ölü parta. Hər cür sözlər deyirlər. Yəni ona baxmayaraq, yəni öz işimi bacarıram da, yəni hamısını idarə edə bilirəm. Çox kaprizli müştərilərim var, çox ərkəzöyün müştərilər var. Bilirsiniz, hamıda yoxdur axı bu qabiliyyət. Hamı savadlı deyil, hər bir şeyi yaxşı qarşılasın. Bir deyirsən, bu 1 manat məcburdur, 50 qəpik verim. Onda da adam əsəbləşir. Axı bu bilirlər ki, bu dəqiqə bahalıq ildir. Yəni məcburuq da. Özümün əsəblərim pozulur, zato cəmaatdan yaxşı rəftar eləməyə çalışıram. Bit bazarı 20-ci əsrin ortalarında Sovet dövründə yaranıb. Burada ilk ticarətlə məşğul olanlar ruslar olduğu üçün bazarın ikinci adı da elə rus bazarıdır. Sonralar bazarın münasibliyinə görə bura Azərbaycanlı satıcılar da üz tutmağa başlayıb. Bazar sadəcə həftə sonları işləyir. Ona görə də satıcılar həftə içi malları toplayıb, şənbə bazar günləri satışa çıxarırlar. Lida Abbaslı, Amerikanın səsi üçün. Dünyaya baxış proqramını izləyirsiniz. Ankara'da qurulan Şuşa qrupu Azərbaycan milli musiqi alətləri ilə Azərbaycan milli musiqilərini ifa edir. Onların qarşılaşdığı problemlər nələr olub? Ətraflı son reportajımızda. Səni mən yaman sevirəm, ürəkdən canan. Musiqi qrupu olaraq çıxanda bizə Şuşa qrupu olaraq təqdim elədilər və o qurulu gündən sonra bizim qrupumuzun ismi Şuşa qrupu qaldı. Amma tariximizdə 2020 8 noyabrda başladı. Ankara'da Şuşa adlı Azərbaycan Milli Musiqi Qrupu qurulub. Qrupun üzvləri əsas məqsədlərinin Türkiyə və dünyaya Azərbaycanın milli musiqilərini ən doğru şəkildə ifa edərək çatdırmaq olduğunu bildirdilər. Qrupumuzun bir çox çətinlik çəkdiyi nöqtələrdən birisi biz orijinal Azərbaycan, yəni mahnılarını ifa etdiyimiz zaman burada bilinən bəzi dırnaq arası ifaçılar düzgün şəkildə ifa etməyiblər. Yəni bu da biraz daha çox musiqi təhsilinin daha az bir səviyyədə olması. Təbii ki, bizim Azərbaycanda musiqi məktəbi, kollec var və konservatoriya var. Təbii ki, ən yüksək bilirlərinin irəliləyirik və ustad bir də ixtisas müəllimlərimizin güclü dərsləri alırıq ki, burada gəldiyimizdə çox bunun əksini görürük. Təbii ki, indi biz bunu dəyişdirdik. Bəstəkar əsərləri, Azərbaycan xalq əsərləri, bir çox bilinməyən bəstəkar və söz yazarlarının adları yazılmayıb, anonim yazılır. Məsələn, bizim çətinlik çəkdiyimiz nöqtələrdən birisi də bu. Şuşa qrupunda etməyə çalışdığımız şey budur ki, Türkiyədə yaşayan insanlara, Azərbaycanlı və ya Türkiyəlilərə əlimizdən gəldikcə ən doğru şəkildə Azərbaycan müziyini, musiqisini göstərə bilməkdir. Və bir gündə çox istəyirəm ki, Azərbaycanda Şuşa qrupu olaraq bir gün çıxış edək.
köhnə mahnılarımızdan bu gün də hətta səslənməyən bəzi mahnılarımız var. Onları səsləndiririk. Daha yeni formada, daha klassik formada səsləndirməyə çalışırıq. Şu qrupu adı altında ifa eləmək bambaşqa bir istəyir yəni ki. Mamak Belediyesi Gənclik Mərkəzi adında bir yerdə məşq edirik. Onlar bizə bu imkanı yaraldıblar. Daha sonra Qazi Üniversitəsində çoxlu vaxtlar bizə məşq imkanları sunurlar. Şuşa qrupunu dünyaya açmağı hədəfləyirik təbii ki də. Bir Türk olarak şunu söyleyebilirim ki ben de bir Azerbaycan Türk'üm kökenim araştırılsa. Öyle olunca genimize işlemiş olan bir müzik var. Azerbaycan müziği var. Şunu söyleyebilirim, net olarak söyleyebilirim. Azerbaycan Türklüğü olmayan bir insan bu duyguyu veremeyecektir. Hangi tavırla çalırsa çalsın tam olarak net olarak yansıtamayacaktır. Şuşa Qrupu Türkiye Mədəniyyət Nazirliyi tərəfindən Azərbaycan Milli Musiqi və Mədəniyyət Təmsilçisi kimi seçilib. Ankara'dan Lalə Qurbanova, Amerikanın Səsi 3. Sağ ol, Zahir. Proqramlarımızı amerikansesi.org web saytımızdan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın Səsi azad mətbuata çıxışı məhdud olan auditoriyaya informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi Amerikanın Səsi yazıb izləyə bilərsiniz. Bundan əlavə bizi Telegram kanalında da izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələrlə yanaşı Telegram kanalımızda da aktiv şəkildə yayımlanır. Telegramda VOA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikanın Səsi efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.